Fransız alimlərinin yeni kəşfi bir çox xəstəliklərə qarşı təsirli olacaq. Bu elmi kəşf ən ağır xəstəliklərdən olan xərçəngi də müalicə edə bilər. Fransız alimlər GDF-11 zülalının qocalmağa qarşı mübarizə apardığını və bədəni xərçəngdən qoruduğunu kəşf ediblər. Alimlər bu qənaətə sıçanlar üzərində apardığı təcrübələrdən sonra gəliblər. Protein inyeksiyaları yaşlı gəmiricilərin beynindəki qan damarlarının bərpasına və neyrogenezin artmasına səbəb olub. Professor Pierre-Marie Ledonun sözlərinə görə, əldə edilən nəticələr GDF-11-in piylənmə kimi xəstəliklərin müalicəsində də istifadəsi mümkündür.